şagird, ikinci mərhələdə 135 şagird iştirak edib. Üçüncü mərhələyə mahnı kateqoriyası üzrə 6, şeir kateqoriyası üzrə 5, qrammatika üzrə 10, internet saytı hazırlamaq kateqoriyası üzrə 10 şagird vəzifə qazanıb. Sonda qaliblər müxtəlif hədiyələrlə mükafatlandırılıb. Türkiyədə Azərbaycan dilini, öz ana dilimi tam yaxşı təmsil edə biləcəyimə inanıram. Mənim birinci şeirim mübarizlik dərsi idi, mübariz haqqında. Onu yaşayaraq və deməli vətənpərvərlik hissi ilə danışdığıma görə deməli bu beşliyə qatıldım.